Məndən sonraki xəlifə olacaq. Adı nədir? Yox, onu sonra bəhs eləyəcəyik. İndiki mövzunun qardaşlar adı... dedi ki, yox, o mövzunu mən sizinlə danışmamışam ki. İndi mən bir dənə sual qoyuram, sonra bax, siz də bir dənə sual qoyacaq. Bizim bu görüşümüzün təşkilatçıları bunlardır. Elə deyilmi? Təşkilatçıları bunlar. Mən səni indi görürəm, sən məni indi görürsən. Elə deyil. Amma ki, bunlar, bu iki qardaş bir öz aralarında danışıblar. Ve deyirlər ki, bak belə belə. Mən də bura elə gəlmişim, kardeşim. Təvəssül məsələsini, şəfaat məsələsini siz qoyarsınız. Siz bu məsələsini qoy eləyə, qoyarsan o mövzunu məsələ. Olmaz ki, siz mövzunu da əvvəldən təyin eləyəsiniz. Yox, cəbəl, onsan bütün məsələləri bir görüşdə müzakirə eləmək mümkün deyil. Ən azından mümkün olmayacaq. Ona görə də yəni bugünkü hələlik, bugünkü söhbət eləyək və da şey lazım. Hə də bugünkü söhbəti mən qoyuram. Siz də o yəni imamət söhbəti də. Bəli, imamət. Yəni çünki birinci məsələ imamət. Siz bunu demişdiniz. Elə deyilmi? Elədir. Yəni mən sözümün canı nədir? Yəni biz şeyi elə aparaq ki söhbəti. Yəni bunların ikisi qardaşların ikisi nə cür daqvaris eləyiblər? Biz də o istiqamətdə hərəkət edirik. Qardaşım, o öz yerində. Onlar təşkil eləyə bilərlər mənim mövzunu ki, mənə təyin eləyə bilməz də. Məni... Biz bu mövzu üzərində təşkil eləmişik də. Desində qaldı. 12 imam, mən ki, şey, 12 imam məsələsidir. 12 imamdan sonra. Yox, yox, imamət, imamət bağlı ümumiyyətlə. İmamətlə bağlı, mən də 12 imam barəsində sizə sual verirəm. Hədis gəlir Buxarıda, Müslimdə. 12 imam məndən sonra olacaq. Xahiş edirəm, bunu təhlil eləyin. Cavabı nədir bunun? Yəni, siz, mən bilirəm ki, siz, sizin məzhəbin üsuluna görə... Yox, bizim məzhəbi qoy qırağa. Mən sizə bir qırağdan sual verirəm. Yox, mövzu imamət deyil. İmamətdir. Fərz elimdən Avropalı sizə sual verir ki, 12 imam hədisi var. Siz deyirsiniz şeylər düz deyil. Sizin cavabınız nədir buna? Bir dəqiqədə mən onu başa salacağım deyəcəm inşallah. Sizin məzhəbin üsuluna görə... Qardaşım, mən yəni, sizə... Yəni, imamət məsələsi... Üsul-i dindəndir sizdə. Qardaşım, qardaşım, mən sizə sual verirəm, bu hədisin cavabını ver yenə. Hədis sizin kitablarınızdadır. Qıraq adam sənə sual verir. O hədis var və problem də öyle. Mən sizə sual verirəm. Mən də sənə deyirəm ki, qardaşlar müzakirə eləyiblər, şey eləyiblər ki, mövzu olacaq imamət məsələsidir. Elədir. Mən də deyirəm ki, bizim əqidəmizə görə imamət məsələsi üsul-i dindən deyil. Amma sizin əqidənizə görə İmamət məsələsi üsul-i dindən deyil. Elə də elə deyil. O başqa məsələdir. Yox, elə də elə deyil. O başqa məsələdir. O 12 imam məsələsini qoya qırağa. Siz hələlik imamət məsələsini müzakirə edin. Siz mənə bir sualı cavab verin. Yox, yox. O məsələni qoya qırağa. Biz məsələ, yəni bu məsələnin kökünə gəlmək istəyirəm. Kökünə, kökünə. Yəni siz deyirsiniz ki, sizin əqidənizə görə mənim adım Yaşardır. Bir dəqiqə dinləyin. Mən sizə dedim ki, qırağdan bir Avropalı kimi, bir qeyri-müsəlman kimi sənə sual verirəm. 12 imam hədisini mənə təhlil elə. Sən mənə niyə şiə kimi cavab verirsən? Əstəğfirullah, mən də demək istəyirəm. Sən dedin sən şiəsən, sonra da mən sənə şiə kimi cavab. Mən sənə deyirəm ki, şiə heç ortada yoxdur. O sənə hədis, bir qıraq adam kimi bəli, bəli, bax. Sual verirəm. Ya, əgər sən o hədisdən istənsə, o hədis bax belədir. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Yəməndən sonra 12 dənə xəlifə olacaq. Bəli. Bir onların vaxtında adillik olacaq və onlar Qureyşdən olacaq. Bəli. Elədimi? Bu, budur. Kimdir ola? Kimdir? Necə yəni, Peyğəmbər dedi. Əhəndi, təbii ki, bu məsələdə biz istilaf eləyirik. Yəni, bu iki məsələ. Yəni, bizə görə. Əbu Bəkirdir, xəlifə. Bəli. Ömərdir, Osmandır, Əlidir. Bəzi rəyə görə Həsəndir, istilaf var o məsələdə. Bəzi rəyə görə Həsən deyil, Ömər ibn Əbdüləzizdir. Çünki onun da vaxtında adillik olub. 4 tənəsi məlumdur, 5 tənəsi, bir də Muhammed ibn Abdullah, Məhdi məlumdur. Axır zamanda olacaq. Yəni 12-ci olacaq da. Hə, 12-ci olacaq. Burada neçə dənə ortada qaldı? 6 dənə. Yəni 6 tənəsi məlum deyil. Məşhuldur, hə, məlum deyil. Məlum deyil. Necə yəni, Peyğəmbər deyir ki, mənim dinim bunlarla möhkəm olacaq. Düzdür. Xəlifə olacaq. Yox, deyir ki, hansı hədisdə gəlir ki, mənim dinlə? Yox. Peyğəmbər deyir ki, onların vaxtında adillik olacaq. Bir, ikinci olaraq xəlifə olacaq ilə, başçı olacaq ilə, dövlətin başçısı yəni. Elədir? Üçüncü... Dövlətin başçısı deyil, yox. Estağfurullah, necə hanı yox? Xəlifə kimdir ki? Dövlətin başçısı olacaq, amma o tam xüsusiyyəti deyil. O ola bilər,
Başlı da olmuyor ama xəlifə olan. Hazreti Adəmi Allah Teala xəlifə eləmişdi. Necə ailə o filan da xəlifə düzdür. Xəlifə başlı idi onda. Kimə başçılıq edirdi? Dövlət var idi onda. Xəlifə bir vəzifəsi də xəlifənin budur ki, nə olar başçı ola. Ya Davudun, nə cəlinəki xəlifətən filan. Başçı olmaq təkcə xüsusiyyəti deyil. Ola bilər. Biri xəlifədir. Allahın yer üzündə nümayəndəsidir, amma rəhbəri peyğəmbərimiz. O sizə görə xəlifə bizə görə elə deyil. Yox, peyğəmbər məktəbdə olanda. Yox, hədisin şərhini açıb baxaq. Yox, peyğəmbər. İbn Həzər nə cür şərh eləyir. Və başqaları. Orada siz deyən deyil, yəni biz deyən deyil. Dinləyin, baxın, peyğəmbərimiz Məkkədə olanda. O yəni sizin əqidənizə görə o hələ ola bilər. Mən qəbul edirəm sizə görə. Peyğəmbər Məkkədə olanda. Amma bizə görə hələ deyil. Yox, yox, bəzi məsələlər var, o hədis yoxdur. Yox, yox. Peyğəmbər Məkkədə olanda xəlifə deyil. Eləncə şərh olunmur. Çünki o orada zikr olunan xəlifə deyil. Xəlifə yəni başçıdır. Bir, çünki bax, ikinci nə deyir? İkinci birincini də təyin edir. Necə deyir, onların vaxtında, bir dəqiqə, onların deyir, vaxtında adillik olacaq. Yəni, onlar idarə etmədə xəlifəlikdə elə idarə edəcəklər ki, yəni onlar adillik olacaq. Yəni, bu ikinci hissədə bunu təyin edir. İndi qulaq aslında, indi qulaq aslında ona da. Mən sizə deyirəm, Peyğəmbər Məkkədə olanda Allahın xəlifəsi idi. Yox, bunun nə, Məkkədə olanda bu hədislə nə əlaqəsi var? İndi əlaqəsini deyərəm də. Məkkədə olanda Peyğəmbər Allahın xəlifəsi idi. Hə? Peyğəmbəri idi, peyğəmbər. Xəlifəsi deyildi Allahın. Yəni Məhəmməd peyğəmbər sallallahu alayhi və alihi və sallam Məkkədə olanda Allahın xəlifəsi deyildi. Qardaş, bu məsələləri biz niyə müzakirə edirik? Biz, siz gəlmişik bura, bu məsələyə bir tam yox. Bu məsələ ətrafında mən başqa söhbət eləmirəm. Mən deyirəm ki, sənə bax sizin məsələ iddia eləyirsiniz ki, imamət üsulü dindəndir. Biz deyirik ki, biz deyirik ki, əhl-i sünnə vəl-cəma, biz deyirik ki, imamət üsulü dindən deyil. Siz əgər iddia eləyirsinizsə, bunu üsulü dindən deyil. Və bu hədisi gətirmək, bu hədis mütəvatirdir, mütəvatirdir. Qulaq az, qulaq az. Ya, bir dəqiq, bir dəqiq. Bu hədis mütəvatirdir, mütəvatirdir. Bir tarax sonra olursun həmin mövzudur. Həmin mövzudur da. Yox da, həmin, mən sən dedin ki, sən dedin. Xəlifə odur ki, başçı ola. Mən sənə deyirəm, düz deyil bu. Bir, dəlili budur ki, Peyğəmbər Məkkədə olanda başçı deyildi, ona xəlifə idi. Onun bununla nə əlaqəsi var? Sən deyirsən, sən bunun əlaqəsi Peyğəmbər deyir ki, məndən sonra 12 dənə xəlifə olacaq. Ha. Sən deyirsən, məndən sonra deyir. Sonra o Peyğəmbərin Məkkədə olmasını bununla nə əlaqələndirirsən? Əlaqələndirmə yoxdur. Var, mən yox, yox, heç bir əlaqəsi yoxdur, heç bir, qardaş. Qulaq as. Sən düz danışmırsan. Bir qulaq as. Sən düz deyil. Yox, o düz deyil. Sən ola bilər öz məsələbə görə elə danışmırsan. Sözlər yazılır. Düz olasın, amma ki, bizim əqidəyə görə hələntisində dur. Sözlər yazılır, kim düz danışır, kim düz danışmır, onu dinləyicilər verə deyəcək. Söhbət bundan gedir. Sən dedin xəlifə, gərək nə olar? Mən demirəm, onu peyğəmbər deyil. Qulaq as, sona qədər də bunu müdafiə elə də. Sən dedin xəlifə başçı olmalıdır. Bəli. Bəli. Çünki onu peyğəmbər deyir ki, sonradan deyir ki, adillik olacaq o zaman. Da ona da keçər ona. İndi keçər ona. Keçər peyğəmbər yani. Məkkədə olanda başçı idi, başçı deyildi. Qapı bağlayaydı. Bağlayın. Peyğəmbər Məkkədə olanda başçı idi, başçı deyildi. Başçı idi. Onun bu hədislə nə əlaqəsi var? Bax qardaşım. Çünki sən bu məsələsi Adəm əlaqəsini gətirirsən. Onun 12 xəlifə ilə nə əlaqəsi var? Əlaqəsi budur ki, sən dedin xəlifə gərək başçı ola. Əgər biri başçı desə xəlifə ola bilməz. Onu mən demirəm, onu hədisdən gələn qayda onu indi mən sənə... Onu mən demirəm, mən özümdən Amerikasını qulaq asın. Deyirəm ki, Peyğəmbər Məkkədə olanda başçı deyildi, xəlifə də deyildi. Yox, yox da sizin dediyiniz sözün nəticəsi budur. Sən niyə bundan qaçırsın? Qaçmıram, onun bu məsələ ilə nə əlaqəsi var? Əlaqəsi budur. Heç bir əlaqəsi yoxdur. Va. Mən deyirəm, heç bir əlaqəsi əgər, yoxdur. Əgər niyə əlaqəsi var? Əgər biz... Nəsə, bu mövzunu gəl, biz belə bu şey ətrafında aparmıyız. Mən deyirəm ki, mövzu imamətdir. İmamətdir. Mövzu imamətdir. Qulağa. Mən də deyirəm ki, birinci adımda... Bir dəqiqə. Mən, yox, ki onda belə eləyək. Yox, birinci adımda əgər sən haqqı etiraf eləmişsən... Bir dəqiqə, sakin, bir dəqiqə. Susun, susun bir dəqiqə. Gəl biz, elə eləyək ki, 10 dəqiqə sən danış, 10 dəqiqə mən danışam. Belə sən danışırsan, mən danışdım. Ona görə də, yox, bir dəqiqə. 10 dəqiqə sən danış. 10 dəqiqə mən danışdım. Buyur 10 dəqiqə sən danış. 10 dəqiqə mən laf bir dəqiqə danışıram. Yox. Biri qalın budur ki. Birinə tapşırıb o vaxtı ölsün. Baxın. Qardaş, birimiz ölsün vaxtı. Bir dəqiqə. Baba, siz ikimiz də yəni laf bir-birini kontrol edirsiniz. Baxın. Yəni 10 dəqiqə sən danış, sonra 10 dəqiqə mən danışacağam. 5 dəqiqə mən danışacağam. 5 dəqiqə, sən 5 dəqiqə. Baxın. Nə qədər çıxsan. Qardaşım, dediniz ki, bu hədis mütəvatir hədisdir ki, Peyğəmbərdir, məndən sonra 12 xəlifə olur. Mütəvatir deyil.
Mən dedim, mən sənə sual verdim ki, bax, sən mənə məcbur etsən ki, sən sual, sən vaxtıva gir. Mən sual verdim sənə ki, sən, o hədis mütəvatirdir ya yox? Sən mənə cavab vermədin. Qulaq ha. Sizin alimlərinizdən var, mütəvatir bilir. Mütəvatir bilmək də əhəmiyyəti yoxdur burada. Səhihdir, ifadənin üstündə gəlir. Əhəmiyyəti var. Siz qəbul edirsiniz. Yo, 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 bir dəqiqə. Bu mənə cəzə verdi, danışımda 5 dəqiqə mənə cəzə vermişdin. Bu hədis sizin səhih kitablarınızdadır. Məndən sonra 12 xəlifə olacaq. Mənim də sualım budur ki, bu xəlifələr kimdir? Siz bilirsiniz, xəlifənin birinci xüsusiyyəti budur ki, başçı olmalıdır. Bunlara konkret cavab verginə. Əgər biri başçı İmam Sadiq kimi olmayıbsa, İmam Baqir kimi olmayıbsa, o xəlifə ola bilməz. Bunun nəticəsi budur. Bu sözü deyirsinizsə, əgər bunun nəticələrini anlamırsınızsa, ya çatmırsa sizə, gərək biz deyək bunu. Yox, əgər çatırsa, sözdən qaçmaqdırsa, bu məntiqli deyil. Deyirsinizsə, əgər xəlifə başçı olmalıdır, bizim sualımız budur ki, Peyğəmbər Məkkədə olanda başçı idi ya başçı deyildi? Deyərsən, başçı deyildi. Onda bu hədisə əsasən Peyğəmbər orada xəlifə olmayıb. Biri demə, bu düz deyil. Ya Adəm Peyğəmbər Allah tərəfindən Peyğəmbər seçilmişdi. Deyirdi, inni ca'ilun fil ardı xəlifə. Mən yeryüzündə xəlifə qoyurdum Adəmi. Adəmə başçı deyildi. Onda xəlifə deyildi bu. Allah deyir, bu xəlifədir, amma başçı da deyil. Mən xahiş edirəm, bu suala cavab vermədən başqa bir suala keçirəm. Buyurun. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alamin. Vessalatu vesselamu ala eşrefil enbiya'i vel mürselin. Vel akibetu lil muttaqin. Vel udvana illa zalimin. Rabbi şrah li sadri ve yessir li emri. Vehlul uqdatan min lisani ve yafqahu qawli. Amma ba'd. Yafqahu qawli. Yafqahu qawli. Va yoxdur. Amma ba'd. Yani ben onu demek istiyorum ki biz danıştık ki yani bu kardeşler daha doğrusu danışıblar ki, birinci mövzu imamet olacak. Sizin de mezhebe göre, üsulü dine göre... Ben salma cevap veririm. Ya bir dakika, ben danışıram. 15 dakika benim vaktim, 5 dakika danıştım, 5 dakikada ben danışıram. Ben de senden indi delil talep edeceğim ki, sen o delili bana getireceksin. Bir dakika. Eğer ben salma cevap veririm. Bir dakika. Yani sizin iddianızı, yani sizin mezhebin iddiasına göre, imamet... Üsul-i dinlən. Elə deyil mi? Bizim məsələ, bizim əqidəyə görə bu üsul-i dinlən deyil. Ona görə də sizin belə iddianız olduğu üçün və bizim də mövzumuz bu olduğu üçün mən də sizə deyirəm ki, siz elə bir dəlil gətirməlisiniz ki, yəni bunu bu fikri ispat etmək üçün bizə. Birincisi, o dəlil Qurandan olsun və ya sünnədən olsun. İkincisi, o dəlil, elə bir dəlil olsun ki, açıq aydın bir dəlil ki, onu eşidən həm elimli adam, həm də zahil adam, yəni avam adam başa düşsün. Yəni ona gəlib çatan sonra o onu başa düşsün. Üçüncüsü, əgər bu Qurandan gətirilən dəlildirsə, o möhkəm ayə olmalıdır, mütəşabih ayə ola bilməz. Və dördüncüsü də, əgər bu hədisdirsə, o mütəvatir hədis olmalıdır. Çünki sizin məhzəbin üsuluna görə, yəni əqidədə əhəd rəvayətlərlə istidlal edilməz. Elə də öl. İmamət bəhsində. Yox. Elə deyil, bak, əqidə məsələsində siz əhəd xəbərlərlə, yəni hədislərlə istidlal edirsiniz ya yox? Türkü məsələlərdə istidlal edirsiniz. Söhbət əqidədən gedir, əqidədə edirsiniz ya yox? Mövzudan qırağa çıxacağım, mən sənə cavab vermək istəyirəm. Mən sənə demədim ki, türkü məsələ. Mən sənə deyirəm ki, əqidə məsələsində ahad hədislərə istidlal edirsiniz. Bəli, bəli. Ona mən də sizi, bax, mən sizdən dedim, bax, 4 dənə, yox, bir dəqiqə, bax, mən dedim sizə, bax, siz indi, bax, indi, əgər şeydirsə, mən sizə göstərim ki, yəni, misal gətirim ki, siz mövzudan qırağa çıxıbsınız, xahiş edirəm, mən mövzudan qırağa çıxıbsınız. Bu mövzudan kənara deyil, qardaşdan söhbəti bu olur, qardaşdan söhbəti imamət olur, mən də sizdən tələb edirəm ki,
Sən mənə sualıma cavab ver. Dəlil gətirin. Sualıma cavab ver. Sualıma cavab ver. Mənim sualıma cavab ver ki. Çardı. Hə, buyur sən də. Mənim sualıma cavab ver ki. Siz dediniz. Xəlifə gərək rəhbər olan. Bəli. Mən sizə sual verirəm. Onu mən demirəm. Bax, ona peyğəmbər deyir. Sizin sözü Quranla düz gəlir. Onu peyğəmbər deyir. Quranla düz gəlir. Həm də ki, birincisi. Bu hədis, bax. Mənim vaxtımdır. Birincisi bu hədis. Mənim vaxtımı xaç edirəm. Birincisi bu hədis. Birinci bu hədis. Birinci bu hədis. Bunu qal. Yox, bir dəqiqə, indi mən sual verirəm. Mənim vaxtımdır. Mənim vaxtımı gözləyək də burdan. Olmaz ki. Mən bayaq hətta sual verirdim, cavab vermək istəmirdim, çünki mənim vaxtım deyil. Qulaq as. Ayaqçıdan. Siz deyirsiniz ki, imam, xəlifə gərək rəhbər ola. Mən sizə deyirəm, Quranla düz gəlmir bu. Siz deyirsiniz, Quran mənə lazım deyil. Deyirəm, Quran deyir ki, Adəm peyğəmbər xəlifə idi. Arkadaş, Adəm ə.səlamın xəlifəliyi ilə qiyamətə yaxın peyğəmbərin dediyi kimi, yəni peyğəmbərdən sonra xəlifə olmağın nə əlaqəsi var? Əlaqəsi nə əlaqəsi budur ki, yox, əlaqəsi varsa başa sal. Əlaqəsi budur, əlaqəsi var. Əlaqəsi budur ki, siz deyirsiniz, xəlifə görə rəhbər ola. Mən də deyirəm, bunu mən demirəm, yenə də deyirəm. Peyğəmbər göndədir, deyir ki, məndən sonra. Yox, mənim vaxtım pozma, sən qanlı sürsən. Onda bir qulağın uşaq vaxt qoymayaq. Birbirimizə sual verə vaxt qoymayaq. Onda davətsiz yoxdur. Qardaşım, mən açıq bir sual vermişəm. Mən sual verdim ki, sizin sözünüz Quranla düz gəlmir. Quran deyir ki, İz qal rabbuka lil mələikəti inni cailun fil ərdi xəlifə. Mələklərə dedi, mən xəlifə yeryüzündə qərar verirəm. Və bu Adəm, xəlifə olan Adəm də rəhbər deyildi. Hökumət başçısı deyildi. Siz deyirsiniz ki, xəlifə gərək hökumət başçısı ola. Mənim də sualım budur ki, əgər bu suala cavab vermirsinizsə, etiraf etmirsinizsə ki, sizin bu fikriniz Quranla təzaddadır, qoy köçürsün. Çünki etiraf etmirsiniz. Sizin bu fikriniz Qurandan təzad təşkil edir. Çünki Quran Kerim deyir ki, xəlifə ola bilər. Yenə də bax, sən mənə danışmağa məcbur edirsən. Yox, yox. Xəlifə... Yox, Adəm əleyhissalamın yeryüzündə xəlifə olmasının, Peyğəmbər sallallahu aleyhi ve sellemin bəyan etdiyi o hədisdəki xəlifəliklə nə əlaqəsi var? Mən də sənə deyirəm, başa sal mənə. Əlaqəsi, ha, əlaqəsi, baxın, sizin danışığınızdan asılıdır. Siz dediniz ki, xəlifə gərək rəhbər olar. Qardaşım, mən də deyirəm, xəlifə... Bax, Peyğəmbər deyir ki, xəlifə olacaq. Peyğəmbər Quran əleyhinə danışacaq. Yox, bir dəqiqə. Sən təfsirin odur. Dinlə, mənim vaxtımdır. Sən təfsirin odur. Sən deyirsən, məndən sonra Peyğəmbər deyir, xəlifə olacaq, ha? Xəlifə olacaq. O xəlifəni sən belə təfsir eləyirsən, təhlil eləyirsən. Mən də deyirəm ki, sənin təhlilin... Peyğəmbərin hədisinin ikinci hissəsi mən sənə başlayardım ki, birinci hissəsini təyin edir. Çünki deyir ki, adillik olacaq. Onların vaxtında deyir, adillik olacaq. Ədəbli ərkanlı da bu söhbətlərimiz geçsində olmaz ki. Baxın, əgər Allah-u Teala buyurursa, mən yeryüzündə Adəmi xəlifə qoymuşam, orada hökumət başçısı olmaq xüsusiyyəti yoxdursa, yəni hökumət başçısı olmaq bu xəlifəlikdə nəzərdə tutulmursa, bir dənə şərt sayılmırsa, sən necə bunu şərt saya bilərsən? Mən də deyirəm, sənin bu fikrin Qurandan təzaddadır. Və Allah Teala da Quran-ı Kerimdə buyurur ki, hətta hədis də Quranla təzaddə olsa, rivayətlərimizdə var. Və Quran-ı Kerim də deyir, وَاَنْزَلْنَا اِلَيْكَ الزِّكْ لِتُبَيِّنَ لِلنَّاسِ Biz Quranı sənə nazil eləmişik, Quranı şərh elə. Hədis heç vaxt Quranla təzad təşkil eləməz. Ona görə sizin təhliliniz Quranla təzad təşkil eləyir. Xahiş edirəm, siz buna cavab verin, keçək o birisində. Cavab vermirsinizsə, keçək başqa bir dənə sualım. Bitdi bax. İnşallah buyurun. Buyurun. Yəni, mən sənə dedim ki, bu məsələni, sən gətirirsən dəlil, bax, Adəm ə.səlamı dönəmindən. Adəm ə.səlamın şəriəti tamam başqa idi. Dönəmi tamam başqa idi. İlk insandır, ilk insan yaranır. Onun bu məsələnin Peyğəmbərdən sonra bəyan etdiyi hədisdəki xəlifəyə nə daxili var? Mən də sənə deyirəm ki, birincisi sən bu məsələni, bu məsələyə imamət məsələsi üçün dəlil gətirirsən, elə deyilmi? Elə deyilmi? Mən sizlə danışıram bu hədis haqqında. Yox. Siz dediniz ki, xəlifədən məqsəd... Yox, qardaş, bunu imamət məsələsinə görə dəlil gətirmirsən mənə. Hər nə məsələyə görə gətirirəm. Bunun məsələyə aidiyyəti yoxdur. Sən deyirsən, xəlifə gərək rəhbər ola. Mən də sənə deyirəm, Quranla bu təhlilin düz gəlmir. Cavab ver bunu. Söhbətimiz alınmayacaq. Ki, niyə?
Alınmayacak da. Yani sen böyle deysen ben böyle deyirəm. Yok ben böyle yok. Kur'an'la danışalım. Yok ben de deyirəm ki sana. Ben de sana deyirəm ki bak Peygamberin döneminde onu beyan ettiği mesele ile Adam Aleyhisselam'ın xəlifəliyi yeryüzünde Allah'ın subhanahu teala'nın dediği xəlifə olur deysen onun ne alaqası var? Peygamber deyir ki, Peygamber ne deyir? Peygamber ne deyir? Peygamber deyir ki menden sonra 12 xəlifə olacak. Elə mi? Bəli. 12 xəlifə olacak. Sonra ne deyir? Onların vaxtında deyir adillik olacak. Hə? Elə de, elə de. Elbette adillik olacak. Və onlar Qureyşdən olacak. Elə mi? Biz birinci xüsusiyyətindən danışırıq. İndi bax. İkinci məsələ yo, birincini təyin edir. Yok birinci qurtarmamış, ikinci keçməmiş. Adillik olacak deyir. Hə, adillik olacak onu təyin edir ki, o məsələ xəlifəyə aiddir. Yəni başçıya aiddir. Şeye, alimə aid olamaz. Aydın çünkü alim, rəyyətin, yəni dövlətin içinde, işində adilliyi bərqərar eləyə bilməz. Elə də elə demez. Ha, estağfurullah. Arkadaş sən nə danışsan? O senin təhlillərin. Ben sənə deyirəm, sənin təhlillərin Kur'an'la düz gəlmir. Ya sen dediğin düz gəlmir, ona deməkdir yani. Deyirəm, sən nə öz təhlifidir, nə də mənə təhlil mükəmmel. Mən demək istəyirəm ki, Peyğəmbərin sözündən belə çıxır yani. Kur'an'ın, Kur'an. Kur'an getir ki, Kur'an getir ki, xəlifə, Kur'an ayəsi. Mən də sizə deyirəm ki, bak. Xəlifə gərə başçı olaq. Getir Kur'an ayəsi. Mənim vaxtımda danışma. Yok yok, Kur'an ayəsi. Mənim vaxtımda danışma. Danış Kur'an ayəsi. Mən də sizə dedim ki, bak, mən sizə misal getirirəm. Bir dəqiqə. Kur'an ayəsi. Yok yok, Kur'an ayəsi. Bir dəqiqə, bak. Siz, nahaq yerə, yani. Çok vaxt gedəcəksə. Yok yok yok, bir dəqiqə, mənim vaxtımdır da, mən danışıram. Bak, mövzumuz, bu hədisi qoyaq qırağa. Bu hadis biz bırakıyoruz. Mevzumuz imamettir. Ben size dedim ki, yok bir dakika. Orada danışır. Kardeş, halifeliğin meselesi de imamet paradadır. Çıkma mevzumuz. Yok. Çıksan kulak asmıyorsan. Yok yok. Bu mevzuya cevap ver yine. Yok eğer kulak asmıyorsan sonra söhbetimizi dayandırarak bana çıkıp gelin. Cevap ver. Ben de sana diyorum ki, bizim söhbetimizin mevzusu imamettir. Ben sana dedim ki, birincisi o barada, sen delil getirmelisin. Ben diyorum ki, bizim mezhebin, bizim əqidənin, üsuluna göre, esasına göre, etiqadına göre imamet üsul-i dindən deyil. Sizde ise üsul-i dindəndir, bu bir. İkincisi ise dedim ki, siz bunu ispat eləmək için... Bunu dediniz de, neçə dəfə deyirsiniz? İndi mən size başka şey eləmək istedim. Yani demek yani siz bu mövzuda da söhbət eləmək istedim. Çünkü mən sualım sənə verilir, cevab onu verməlisiniz. Ona cevab verməlisiniz. Sual budur ki, siz deyirsiniz xəlifə gələ başçı olar, Quranla düz gəlmir, cevab verin buna. Bir dəqiqə. O hədisi qoyaq qırağa. O hədis də mən dediyimi ispat eləmək üçündür. Sən bu hədisi niyə görə gətirirsən? İmaməti ispat eləmək üçün gətirmirsən? Yox, qalasın. Sən o mövzuya keçərik. Yox. Sən bir dənə buna qalabı. Arkadaş, sən düz danışmırsan axı. Niyə düz danışmırsan? Düz danışmırsan. Çünki sən o hədisi niyə görə gətirirsən? İmaməti ispat eləmək üçün gətirmirsən? O başqa məsələ, ikinci məsələ. Birinci məsələ budur ki, sən deyirsən xəlifə gəlib başçı ola. Qurandan dəlil gətirirsən. Ay qardaş, mən də sənə deyirəm ki, Qurandan. Qardaş, sən hədisi danışma. Yox, o hədis mən də sənə deyirəm ki, mən deyirəm Quranla düz gəlmir. Siz də Quranla dəlil gətirin ki, düzdür bu. Və niyə öz istədiyiniz kimi təfsirləyirsiniz o hədisi? Peyğəmbər demir məgər, mən fəssərə kəlami bir ayi, qulaq as, mən fəssərə kəlami bir ayi, fəqat babba məqada o minəllar. Hər kəs sözümü, qulaq as, qulaq as. Bax, sən bu hədisi, bir dəqiqə. Mən sana sual edeyim, bir dən sual. Sən bu hədisi mənə niyə gətirdin? Kardeş, ben sana bir tane sual veririm. Bir tane sual veririm. İmamet için getirmez o. Ya 12 imamı ispat eləmək için getirmez o. 12 imamı ispat eləmək için getirmez. Arkadaş, sen ne danıştın? Sen böyle danıştın, bizim söhbətimiz alın bizi. Ben sana dedim ki, bir tane... Sen böyle danıştın, bizim söhbətimiz alın. Ben onu sana necə söhbət edeyim? Kardeşim, sen benim niyetimden ne işin? Ben sana deyirəm ki, kardeş, bu hədisi ne için getirdin? Qıraq adam kimi. Qıraq adam kimi sana sual veririm ki, bu xəlifədən məqsəd nədir? Xəlifədən isə məqsəd başçıdır. Mən də deyirəm Quranla düz gəlmir. Sənin gətirdiyin dəlil imamət barədədir. Elə deyilmi? Mən də deyirəm ki, o hədisi qoyaq qırağa imamət məsələsində söhbət eləyək. İmamət məsələsində söhbət eləyək və deyim ki, sən mənə dəlil gətir. Mövzu uyğun eləyək, təsəvvür. Xeyli hədisləri sonra verək. O hədis, kardeş, o hədis imamət barədədir. Sən nə üçün gətirirsən? Bir dəqiqə, kardeş. 12 o hədisi nə üçün gətirirsən? Qulaq al. İmamət. Kardeş, ay Allah, bu maşallah, Allah razı olsun. Allah razı olsun. Elhamdülillah. Sən mənim birinci sualıma cavab vermədən niyə istəyirsən ikinciyə keçər? Kardeş, mən də sənə deyirəm ki, sənin gətirdiyin də mənim dediyimlə birdir. Sadəcə,
Sən hədis gətirsən, mən də sənə deyirəm ki, gəl, imamət barədə söhbət eləyəm, mən səndən dəlil tələb eləyirəm. Və indi mən qoy oxuyum. Qulaq as, yox, bir də gözlə, bir də gözlə. Sənin üçün oxumağa qalsa mən çox oxuyam, bunun ardı var. Mən sənə sual verdimsə, xəlifə nədir? Sən dedin rəhbərdir, bu Qurandan düz gəlmir. Bu, cavabın var, buna keçirin. Onun rəhbər yaşı olması qoyan qırağa. Yox, qulaq asın, keçirin bundan. Qulaq as, səbr elə, səbr elə. Baxın, mən deyirəm ki, rəhbər olmalıdır, əgər xəlifə hökmə rəhbər olmalıdırsa, bu Quranla düz gəlmir. Cavabın var, gözləyirəm. Yoxsa keçirəm başqa bir suala. Mən də deyirəm ki, orada Allah Peyğəmbər sallallahu əleyhi və səlləm dediyi rəhbəri qəsd olunur. Rəhbər, çünki adilliyin də düz gəlmir. Adilliyin də düz gəlir. Düz gəlmir. Heç problem yoxdur. Adəm, çünki adilliyin xəlifəyi rəhbər deyil. Adilliyin deyilməsi. Orada başçı təyin eləyir. Təyin edir. Adəm xəlifədir, rəhbər deyil. Çünki başçı olmayan birisi, yəni sıravi, alim olsun, kim olur olsun, o bir dövlətin içində adilliyi təmin eləyə bilməz. Quranla danışırsan. Yox, Quranla mən hədisi, Quranla danışırsan. Quranla danışaq, yox. Quran. Quran deyir ki, Quran deyir ki, inni cəilun fil ardı xəlifə, Adəm xəlifə idi, amma rəhbər deyil. O hədisin, o ayənin var. Sən bu ayəyə cavab verirsən. O ayəni, o ayənin bu məsələ ilə daxili yoxdur. Sən sözün var bu. Mən də deyirəm ki, sən. Sözün var da deyin. Sən bu, hədisi, sən bu hədisi, sən bu hədisi gətirmişsən imamət məsələsi üçün. Elə deyilmi? Qara, sən şərt qoydun ha. Onun mənə deyinə niyə Quranla düz gəlmir, amma qəbul edirsən? Hə? Yox, bu dardı, sizin cavabınız yoxdur buna. Çünki Allah Tala Quranda buyurur ki, xəlifə yəni, ola bilər. Siz söhbətin irəliləməsinə mani olur. Yox, yox, keçir ikinci suala. Mən söz fikrimi deyirəm. Mən sizə deyirəm ki, mən fikrimi deyirəm. Bu qardaşlar, bu iki qardaş, bu məclisin, bu söhbətin təşkil edilməsinin bahisçarıdır, elə deyilmi? O qardaş gəlib mənə deyib ki, mən o qardaşı heç görməmişəm, bu gün mən onu gördüm. O qardaş mənə gəlib deyib ki, dörd dənə mövzu ətrafında olacaq, elə deyilmi? Birinci dedi İmamət və s. Amma Qurandan dedilər dəlil, mən qardaşım Qurandan dəlil dedilər. Qardaşım, bəs mənə deyirəm, bəs mənim dediyim nə deyirəm? Qurandan olmalı, bəs mən deyirəm, Qurandan olmalı. Yox, mən dediyim nə deyirəm? Mən deyirəm, bu nədən Qurandan olmalı. Mən də dedim ki, var bizim sözləti, təhlili bir gəlir Qurandan. Bir dəqiqə, mən verim sağlıq, o mən verim, bu hədin əvvəldə mən verim. Bir dəqiqə, mən də dedim ki, var, qardaş danışdı, ondan sonra mən danışdım, mən dedim ki, sizin dininizin, sizin məhzəbinizin daha doğrusu, üsuluna görə imamət, əqidənizə görə, yəni üsul biz dinləndir, bir dəqiqə, xaşıram. Sual demədi, sualı mən verirəm sizə. 12 imam məsələdir, Şiə məhzəbinə görə, İslam-a görə açıqlayın. Açıqlayın da mən də deyirəm ki, mən də qardaşa dedim ki, mən dedim ki, bir dəqə, yox, bir dəqə, mən dediyimi başa salım, ondan sonra da. Mən dedim ki, söhbətin başında. Bir dənə vaxt tutundu. Mən dedim ki, baxıb bizim əqidənin üsuluna görə imamət dindən deyil. Dedim bunu demədim. Mən narahat eləmədim. Demədim qardaş. Dedim ki, bizim əqidənin, yəni əqidəyə görə imamət üsulü dindən deyil. Amma sizin əqidəyə görə imamət üsulü dindən deyil. Yaxşı, ona görə də. Bir dəqiqə. Ona görə də. Dedim ki, dəlil gətirilməlidir ki, bu dindəndir. Və bunun da dəlil olması üçün mən dedim ki, ya birinci Qurandan olmalıdır, ya Peyğəmbərin sünnəsindən olmalıdır. İkinci dedim ki, bu elə bir dəlil, yəni açıq aydın bir dəlil ki, onu oxuyan həm elmli adam, həm avam, həm tupo, yəni onu oxuyan kimi başa düşsün. Mən indi sizə bir iki dənə misal gətirmişdim. Məsələn, sonra üçüncü, bu, əgər Qurandan olacaqsa bu dəlil, bu möhkəm bir ayə olmalıdır, elə deyilmi? Möhkəm bir ayə, müteşabi burada gəlməz, yerməz. Və dördüncü, əgər bu hədisdəndirsə, yəni hədis gətirəcəksinizsə, o hədisin mütəvatir olması lazımdır, çünki sizin üsulunuz budur. Ki, eytidadda, əqidədə əhəd hədislə istidlal edilməz. İndi, mən sizə bir dəqə, mən baxdım davam edir, ha? Məsələn, mən sizə bir şey demək istəyirəm, yəni, məsələn, biz, İslamda olan bütün məzhəblər, məsələn, Allahın təkliyini qəbul edir.
Elə? Bunun bunun Quranda dəlilləri var. Oxun bir iki dənə ayə. Allah Subhanahu taala deyir ki, Allah bir dəqiqə. Bunun çəkində qarşıma bax gedir axı. Bunu hamısı ikrar edir ki, yaxşı buyur. Yəni mən bunu oxuyuram ki, o qardaşın da mənə gətirmək istədiyi dəlil elə açıq aydın dəlil olsun ki, imamət barədə. O da bu cür olsun, bu qismdə olsun. Aydındır, niyə hansadırsa? Sizdən gətirək hədisləri. Yox, bir dəqiqə. Hədisləri qoyan qırağa. Hədisləri qoyan qırağa. Allah Subhanahu taala görməyədir. Allah Subhanahu taala deyir ki, Allahu la ilaha illa huvel hayyul qayyum. Deməli, Bəqara surəsi 255-ci ayə. Fəaləm ennehu la ilaha illallah. Muhammed surəsi 19-cu ayə. Qul huvallahu ehad. İhlas surəsi 1-ci ayə. Huvallahu lezi la ilaha illa hu. Həşr surəsi 2023-cü ayə və s. Hu oxumalı dayandı. Hu. Yox. Vəqf eləyəndə hu oxumalı. Qardaş, bəsdir də, biz də bu şeyləri bilirik. Yox, vəqf eləyəndə ayəni hu oxumalıdır. Burada təcvid qısaları var. Yəni... İndi bu belə oxuyur. Qur'an tərif edilmək olmaz. Xəlifə davə edildiyi vaxt. Yə yuhənnas, əbudu rabbukum ləzi xələqəkum. Qardaş, burada qıssa yazdım, mən onu müxtəsar oxuyuram. Düz oxudu ayələri. Yani. Mən düz oxuyuram, sən müdaxilə eləmirəm. Mən bunları əzbər bilirəm, sən müdaxilə eləmirəm. Düz oxumursan, o budur, Rabbakum ləzi, məfğuldur orada Rabb. İkinci bizim ittifak elədiyimiz məsələlərdən biri nübuvvət məsələsidir. Nübuvvət. Məsələn, Allah Subhanahu taala deyir ki, Fəth surəsi 29-cu ayədə, Muhammed Rasulullah. Muhammedun Rasulullah. Muhammedun. Qardaş. Düz oxu ayələri. Günah da ayələri səhv oxuyursun. Mən düz oxuyuram. Sən... Muhammedən oxuyurdun da indi. Qardaş, deyirəm Muhammedun Rasulullah. Mən Muhammed dedim, durdum yani. Və mə Muhammedun illə Rasulun qad xaləd min qablihi rusul. İnnəkə lə minəl mursəlin. Ayələr tam oxu. Niyə naqıs oxuyursan? Qardaş. Ayəni tam oxu. Çünki ayələm tam oxuyanda mənası dəyişə bilər. Tam oxu ayələri. Nə oldu? Söhbətimiz deyandı. Niyə? Çünki dedim ki, ayəni tam oxu. Qardaş, sən söhbət eləməyə gəlmirsən ya mənim səhvimi tutmağa. Sən ayəni düz oxumasın, mən gəlir deyim onu. Yox. Mən ayəni düz oxumam. Qardaş, xəlifə Osman ibn İslamda digər sahabə arasında Quranda əllezinə vəllezinə söhbətin davası gedir. Bir dənə sözün təhvil... Mən indi xəlifəyə hidayət versin. Onda xəlifəyə də versin. Şu xəlifə təvəllüdü. Tamam, sən danışma. Mən niyə davam edəm söhbəti? Söhbəti niyə davam edəm? Hadi tamam. Sor, daha çox. Mən deyəndə bu ayə düz oxumu. Daha danışmaq bir şey yoxdur. Qalsın qulaq. Mən deyəndə ayəni sən düz oxumursan. Mən günah. Qardaş, sən özün düz oxumursan. Sən nə danışırsan? Yox, yazıb hər şeyi yazıb. Danışdın da sən də. Sən Quran budur, Rəbb oxumur yazıb. Bu necə ayə oxumaqdır? Biz bir mehribanlığına. Davam edin. Yox. Qardaş, sən nə var sən? Birbirlərini. Mən sənə ki kitabından hədislər gətirmişəm. Bir dəqiqə oturun. Oturun. Yox, sorğuda. Niyə xeyir yoxdur? Yoxdur da xeyir. Çünki dedim ki, düz oxumursan Quranı. Kefə dəydi. Allah mənim kefimə dəymədi. Sən elə özünə elə parsan gələ bilər. Çünki düz oxumursan ayəni. Sən özün düz oxumursan. Ayəni ay artırdın və yap qovlu oxudun ayəni. Burada məqbul fayda yox. Necə yəni? Verdə dostum. Niyə? Yoxdur söhbət. Dedim söhbət eləmirəm də qutu. Niyə belə olur? Onunla eləmişəm. Ayəni düz oxumadı dedim də. Demə əvvəldə şərt qoyadın. Əvvəldən şərt qoydu deməyəcəksən. Allah hidayət etsin. Yoxsa deməlisən. Quran kimin kitabıdır qardaş? Allahın kitabıdır. Onun vabını artıra bilmərik bir. Vab artırdım mən dedim. Bax onu fayl oxudum mən dedim. Mən neyim də? Bu Allahın kitabı müdafiə edir. Sən desən mən səninlə danışmıram. Biz də Allahın kitabını danışmırıq. بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين والعاقبة للمتقين ولا عدوان إلا على الظالمين أما بعد معلوم olduğu kimi benimle Zülfüqar arasında olan söhbette söhbetten sonra karşı taraf hemen yazını internete koyarak bəzi yəni haray həşirlər qopardılar ki, güya ki, onlar orada nəsə üstün gəliblər və s. Halbuki onların gətirdikləri dəlil və bizim onlardan tələb etdiklərimizi incələsək görərik ki, bu heç də belə deyildir. Məlum olduğu kimi, yəni biz həmin görüşdə qarşı tərəfdən
dəlil tələb etdi, dedi ki, bizim əqidəmizə görə, əhl-i sünnə və cəmaata görə imamət məsələsi üsul-i dindən deyildir. Amma şiə məzhəbinə görə imamət məsələsi üsul-i dindəndir. Buna görə də bu məsələni istidlal etmək üçün qarşı tərəf dəlil gətirməli idi. Və dəlil gətirərkən mən tələb etdim ondan ki, gətirdiyi dəlil 4 şərtə uyğun olmalıdır. Birincisi, gətirdiyi dəlil kitab və sünnətdən olmalıdır. İkincisi, gətirdiyi dəlil elə bir dəlil olmalıdır ki, onu başa düşən həm elmli, həm elmi olmayan cahil və s. onu başa düşməlidir ki, Allah subhanahu taala və ya Rəsulü bunu deməklə ondan nə tələb edir, nəyə iman etməsini, nəyə etiqad etməsini istəyir. Və üçüncü, əgər bu Quran ayəsidirsə dəlil, gətirilən dəlil, möhkəm ayə olmalıdır, mütəşabih ayə ola bilməz. Çünki bu məsələ üsul-i dindəndir. Üsul-i dinə aid olan məsələdə dəlil gətirərkən yalnız möhkəm ayə ilə dəlil gətirilməlidir. Həmçinin dördüncü şərt olaraq, əgər gətirilən dəlil hədisdirsə, o mütəvatir hədis olmalıdır. Yəni, çox yolla hər təbəqəsində çox yolla rəvayət edilən bir hədis olmalıdır. Biz deməli, qarşı tərəfdən bu şərtlərə uyğun olan dəlil tələb etdik və incəliyəndə baxıb görürük ki, gətirilən dəlillər hamısı əsassızdır və batildir. Biz indi çalışacaq ki, bu dəlilləri incəliyək. Birincisi, məlumdur ki, qarşı tərəf deməli, 12 imam hədisini gətirdi ki, sizin mənbələrdə, yəni bizim mənbələrdə bu hədis sabitdir. Bəli, bu hədis, yəni Buxari, Müslim və qeyb başqa kitablarda sabitdir və bu hədis 3 ləfslə, çeşidli ləfslərdə rəvayət edilsə də 3 dənə ləfs bəyan edir ki, deyir, məndən sonra Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, məndən sonra 12 xəlifə olacaq, 12 əmir olacaq və 12 kişi olacaq. Bu ləfslərdə gəlmişdir. İmam ləfsində əsla gəlməmişdir. Birincisi, bu hədis əhl-i sünnənin raviləri yolu ilə gəlmişdir. Yəni, əhl-i şiyənin raviləri bu hədisi əsla rəvayət etməmişlər. Və əhl-i şiyənin 4 dənə hədis kitabı ki var, Kutub-ı Ərbaya, bu hədis o əmin kitablarda yoxdur. Ona görə də şey kitablarında bu kitab var, yalnız əhl-i sünnədən, əhl-i sünnən kitablarından iqtibas yolu ilə rəvayət bəyan etmişlər. Ona görə də, yəni bir şiyənin əhl-i sünnən kitabından dəlil gətirməsi məqbul deyildir, yəni öz əqidəsini ispat etmək üçün. Çünki şiyələr bizim kitablarda, bizim hədislərə əsla iman etmirlər. Necə ki, bizim onların kitablarından bir öz əqidəmizi ispat etmək üçün heç bir məsələdən heç bir şey gətirmirik olan kitablarından. Yalnız öz mənbələrimizdən, öz kitablarımızdan gətiririk. Ona görə də bu hədisin, yəni imamət məsələsini ispat etmək üçün bu hədisi dəlil gətirmək batildir, əsassızdır. İkincisi, bu hədis əhəd hədisdir, mütəvatir hədis deyildir. Məlum olduğu kimi şiə məzhəbi icma etmişlər ki, əqidə məsələsində yalnız və yalnız mütəvatir hədislə istidlal edilməlidir, dəlil götürülməlidir. Əhəd xəbərlə əqidə məsələsində istidlal etmək, dəlil götürmək olmaz. Bu hədis əhəddir, mütəvatir hədis deyildir. Ona görə də İmamət məsələsində bu hədis ilə istidlal etmək səhih deyildir, batildir. Üçüncüsü, bu hədis şək yoxdur ki, biz bu hədisə iman edirik, bu hədis səhihdir, sabitdir. Çünki bu hədisdə bəyan edir Peyğəmbər sallallahu əleyhi və səlləm ki, məndən sonra 12 imam, 12 xəlifə olacaq, əmir olacaq və onların dönəmində din yüksəlişdə olacaq, onların vaxtında adillik olacaq və hamısı Qureyşdən olacaq. Məsələn, biz baxanda xəlifələrə, araşdıranda görürük ki, xəlifələr, 4 xəlifə, 4-ü də bu hədisdə bəyan olunan şərtlərə uyğun gəlir. Əbu Bəkirdir, xəlifə olmuşdur, onun dönəmində din yüksəlişdə olmuşdur, adillik olmuşdur, həmsinin Qureyşdən olmuşdur. Ömər həmsinin, Osman həmsinin, Əli həmsinin.
Amma qəribədir ki, bu dəlillə istidlal edənlər yanılırlar ki, məsələn, onların 12 imam dediyi, saydığı şəxslərin cəmi cümlətanı 3-ü imam olub və ya olacaq. Əli ibn Əbi Talib, Həsən ibn Əli və bir də Məhdi olacaqdır. Qeyriləri 9 danası imam olmamışdır, xəlifə olmamışdır. Alim olmuşlar, amma xəlifə olmamışlar, əmir olmamışlar. Və bu səbəbdən də bu hədis əslən Şiyə məzhəbinin əksinədir, ziddinədir. Və buna görə də gətirilən dəlillər görüldü ki, bu hədis əsla bu məsələdə istidlal edilə bilməz. İkinci, qarşı tərəf, deməli, imamət məsələsində bu hədisi gücləndirmək üçün öz mövqeyini, deməli, Bəqara surasının 30-cu ayəsini dəlil gətirir. Halbuki bu ayənin o məsələyə, mən oradan neçə dəfə qeyd edirəm, deyirəm, heç bir dəxli yoxdur. Çünki burada bəli Allah Subhanahu taala mələklərə xitab edərək deyir ki, bəli mən yer üzündə xəlifə yaratmaq istəyirəm. Amma burada xəlifə kəlməsi nümayəndə mənasında işlənir. Çünki Allah Subhanahu taala elə deyəndə mələklər nə dedilər? Yəni mələklər elə başa düşür. Burada yəni söhbət Həzrəti Adəmin Aleyhissalam xəlifəliyindən gəlmir. Mümkün deyil. Çünki mələklər nə cavab verdilər? Mələklər cavab verdilər ki, Ya Rabbi, sən yer üzündə fitnə fəsad törədən və qan axıdan bir məxluq mı yaratmaq istəyirsən? Və bu onu göstərir ki, çünki Adəm əleyhissalam nə yer üzündə fitnə fəsad yaydı, nə də heç kimin qanı tökmədi. Ona görə də mələklərin fəhmi, mələklərin bu məsələni, o məsələni başa düşməsi heç də bu məsələyə dəlil gətirən kimi başa düşənlərin fəhmi ilə üst-üstə düşmür. Ona görə də bu ayənin məsələyə dəlil gətirmək əsassızdır və batildir. Və bu məsələ göründüyü kimi, yəni gətirilən, yəni bu məsələ ətrafında imamət məsələsi üçün mənimlə onun, yəni Zülfüqar arasında olan münazirədə gətirilən dəlillər hamısı batildir və əsassızdır, əsla məqbul deyildir. Və səlamu aleykum və rahmatullah.